Salam dostlar, xoş gördük sizi və bugün biz Konstitusiya haqqında danışarıq və Konstitusiyanın niyə vacib olduğu haqqında danışarıq. Biz əvvəl danışanda danışdıq ki, cəmiyyət insanlardan ibarətdir, bu insanlar müəyyən toplum yaradırlar, bu toplumların müxtəlif maraqları olur, fərdlərin müxtəlif maraqları olur. Biri fərqli şey istəyir, birinə fərqli şey lazımdır, birinə tamam fərqli istək lazımdır. Birinin marağı tamam fərqlidir, birinin ehtiyacı tamam fərqlidir. Azərbaycanda 10 milyona yaxın insan yaşayırsa, 10 milyona yaxın insanın 10 milyon və ya milyardlardan istəyi var. Və bu istəyi bir insan öz istəklərini qarşılaya bilmir deyə bu insanlar gəlirlər bir araya, nəzəri olaraq mən bunu izah edirəm, bir insanlar gəlirlər bir araya və bu insanlar dövlət yaradırlar. Dövlət yaradanda bu dövlətə müəyyən qədər güc verirlər. Dövlət yaradırlar, bu dövlətə güc verirlər, bu dövlətə səlahiyyət verirlər. Bu dövlətə pul verirlər. Hər şey verirlər bu dövlətə. Pul verirlər insanlar vergi vasitəsi ilə, səlahiyyət verirlər. Bu dövlətə legitimlik verirlər. Öz azadlıqlarından keçərək müəyyən hissəsini kəsib bu dövlətə verirlər, bu instituta verirlər. Deyirlər ki, bax, əgər bu qanunu qəbul edəcəksənsə, dövlət olaraq mən onu, o qanuna tabi olmağa hazıram. Nələr baş verir sonra? Bu dövləti yaradırıq. Bu dövləti yaradandan sonra artıq iki tərəf yaranır. Diqqətlə qulaq asın. İki tərəf yaranır. Bir, xalq, hansı ki məqsədi öz problemlərini həll etmək idi. İkinci, dövlət. Hansı ki, məqsədi bu xalqın problemlərini həll etməkdir. Bunlar ikisi razılığa gəlirlər. Konstitusiya oyun qaydalarıdır. Əgər biz konstitusiyanı bir sözlə və ya bir söz birləşməsi ilə ifadə etmiş olsaq, konstitusiya oyun qaydalarıdır. Dövlətlə vətəndaş arasında oyun qaydalarıdır. Sən bunu edə bilərsən, sən bunu edə bilməzsən, sən bunu edə bilməzsən, sən bunu edə bilərsən. Oyun qaydalarından ibarətdir konstitusiya. Bir daha deyirəm, məqsəd nədən ibarətdir? Məqsəd məhz Azərbaycan xalqının, hər hansı bir xalqın problemlərini həll etmək. Həmin konstitusiyanın dövlətə aid olan hissəsi var. Deyir ki, bax, mən dövlət olaraq, mənə ki sən səlahiyyət verirsən, bu qədər mənə pul verirsən, səlahiyyət verirsən, güc verirsən, legitimlik verirsən, mən bu cür idarə olunacağım. Mənim bu qollarım olacaq, icra edici orqan olacaq, qərar verici orqan olacaq, məhkəmə orqanı olacaq. Yəni, iki nəfər gəlirlər, belə deyim, müqavilə imzalamağa, oyun qaydalarını müəyyən etməyə. Deyirlər ki, bax, vətəndaş deyir ki, xalq deyir ki, sən deyirsən ki, mənim bu problemlərim var. Sən mənim bu problemlərimi necə həll edəcəksən? Dövlət deyir ki, bax, mən bu cür idarə olunacağım. Mən elə bir sistem formasında idarə olunacağım ki, sənin problemlərini həll etməyə ən layiqli olan şəxs gəlib bu sistemdə vəzifə tutacaq və sənin problemlərini həll edəcək. Mən bunu ona görə bəsit izah edirəm ki, bugün Azərbaycanda hakimiyyətin apardığı siyasət nəticəsində uşaqlarımıza o qədər heydərizmə əzbərləməyə çalışırlar ki, dövlətin nə demək olduğunu, konstitusiyanın nə demək olduğunun fərqinə heç kim varmır. O qədər abstrakt olub ki bizim üçün, o qədər mücərrəd olub ki bizim üçün, o qədər bizə yad olan terminlərə çevrilib ki, artıq insanlar bəlkə də, bəlkə də bu kobud ifadə olar bunu səsləndirmək, insanlar artıq uzaq durmaq istəyir bu sözlərdən. Konstitusiya, dövlət, siyasət, amma belə deyil. Bu bizim həyatımızdır, bu bizim gələcəyimizdir, bu bizim bugünümüzdür. Konstitusiya sənin övladının həyatıdır. Sənin övladının sağlamlığıdır, sənin özünün iş görmə qabiliyyətindir, sənin özünün kariyerandır, konstitusiya hər şeydir. Ona görə xahiş edirəm, dostlar, bu videonu paylaşın və diqqətlə qulaq asın. Kimə də qulaq asmasını istəyirsinizsə, linki ona göndərin. İki nəfər gəlir, deyir ki, tamam, mənim bu problemlərim var. Mənim bu qədər problemim var, bu problemləri sən necə həll edəcəksən? O da deyir ki, bax, mənim qarşı tərəf. Deyir ki, mən bu cür qurulacağım,
imkan yaradacağım ki, elə bir sistem quraq ki, sistem özü bir-birini yoxlaya bilsin. Deyək ki, məhkəmə sistemi olacaq. Məhkəmə sistemində əsas rol ondan ibarət olacaq ki, məhz digər qurumlar öz vəzifə borclarını yerinə etmək, yetirməkdən qaçmasınlar. Niyə bunlar vacibdir? Çünki pul, vəzifə, bunlar güclülər və bu insanları rahat bir formada korlaya bilir, poza bilir. Pulu, gücü əldə edən insan ondan imtina etmək istəmir. Baxın Heydər Əliyevə, baxın İlham Əliyevə. Əzrail güc bəla ilə Heydər Əliyevi vəzifədən götürdü. İnsan xasiyyətidir bu, insan psixologiyasıdır. Ona görə elə bir sistem quraq ki, bu mümkün olmasın və Azərbaycanda, Azərbaycan xalqı bir tərəfdən, digər tərəfdən dövlət hər şeyi müəyyənləşdirirlər. Sənin rolun bu olacaq. Azərbaycan tərəfi deyir ki, tamam, birdən sən bir siyasət həyata keçirsən, mən ondan razı olmasam, sənin əlində imkan var, sənin əlində resursun var. Sən elə bir siyasət həyata keçirə bilərsən ki, o resurslardan istifadə edərək mənim maraqlarıma uyğun olmaya bilər. Çox, çox sadə bir misal deyim. Məsəl üçün ölkəyə başqa ölkədən deyək ki, banan gətirilir. Sən o banana elə bir vergi qoya bilərsən ki, və ya avtomobil gətirilir, maşın gətirilir. Sən o maşına, o texnikaya elə bir vergi qoya bilərsən ki, çünki sənin əlində səlahiyyət var. Mənim və mənim kimi minlərdən insanın biznesini çökdürə bilərsən. Mən bunda neyləyəcəm? Dövlət deyir ki, bax, həmin bu müqavilədə, sənin imzaladığın, imzalacağın bu müqavilədə o bənd var. Deyir ki, əgər sən etiraz, əgər razı olmasan bir siyasətdə, sənin buna etiraz etmək azadlığın var, səlahiyyətin var. Kimlər razı deyilsə, o insanlar yığışır bir yerə, gəlirsiniz, bir meydanda buna etiraz edib səsinizi çatdırırsınız hakimiyyətə ki, ay kişilər, ay qadınlar, ay analar, ay bacılar, neynirsiniz siz orada? Sizin qəbul etdiyiniz qərar mənim həyatımı məhv edir, alt üst edir. Narahat olmayın bundan. Bu bənd konstitusiyada var. Sabah hansı siyasətdən narazı olsan, sənin kimi narazı olan insanları toplayıb gələcəksən etiraz eləməyə və səsini çatdıracaqsan orada oturanlara. Bu konstitusiyadır. Heç bir də problem yoxdur burada. Azərbaycan konstitusiyasında bir iki maddəni çıxartmaq şərti ilə ideal bir konstitusiyadır. Son zamanlar əlavə olunmuş maddələr ki var orada. Prezidentin səlahiyyətinin uzadılması, prezidentə əlavə səlahiyyətlər verilməsi, onları çıxsaq, Azərbaycan konstitusiyası ideal konstitusiyadır. Çox maraqlı bir sual. Çox maraqlı bir sual. Bu suala keçməmişdən qabaq bir şey də əlavə eləyim. Bu konstitusiya eyni zamanda hakimiyyətə legitimlik verir. Yəni hakimiyyət nə qədər bu konstitusiyanın maddələri ilə davransa, o qədər legitim sayılır. Nə qədər bu konstitusiyanın, bu müqavilənin maddələrinə riayət edəcəksənsə, o qədər legitim sayılırsan. Diqqətlə qulaq asın. Bir nəfərlə ev alqı satqısı üzrə müqavilə imzalamaq istəyirsən. Ev alqı satqı müqaviləsi aparmaq istəyirsən, müqavilə imzalamaq istəyirsən. Sən o ev alqı satqı müqaviləsini özün başa düşməsən də, onu başa düşəcək vəkil tapacaqsan özünə, hüquqşünas tapacaqsan. Əgər sənə hazırlanmış müqaviləni belə gətirsələr, sən onu anlamaya bilərsən. Amma düşünərsən ki, orada nəsə ola bilər, mən onu başa düşməyə bilərəm. Və sabah mənim evim yıxılar. Gedirsən, həmin o müqaviləni hüquqdan başı çıxan və ya bu işlərdən başı çıxan bir insana oxutdurursan. Baxdım görüm nələr var burada. Niyə? Çünki bilirsən ki, müqavilənin əgər imzalanandan sonra onun şərtlərinə əməl etməlisən. Söhbət bir evdən gedir. Onun da mahiyyəti 30-40 min olur. Bir ev. Mənim danışdığım konstitusiyanın mahiyyəti milyardlarlandır. Milyardlarlandır. Sənin övladının gələcəyi bundan asılıdır. Sənin öz gələcəyin bundan asılıdır. Həmin o müqavilədən, konstitusiyadan. Burada 30-40 millik məsələ deyil. Həmin o konstitusiyaya görə sən elə bir şirkət qura bilərsən, sən milyarder ola bilərsən.
Bir daha deyirəm, həmin o konstitusiyaya görə. Bu gün Azərbaycanda diqqətlə qulaq asın, sualı gəlir. Azərbaycanda konstitusiya işlənmir. Bunun günahkarı kimdir? Azərbaycanda konstitusiya işləmir. Bunu hər kəs bilir. Nə qədər vacib olsa da Azərbaycanda konstitusiya işləmir. Sual bundan ibarətdir. Bunun günahkarı kimdir? Müqavilə bir tərəfdən pozulursa, bunun günahkarı kimdədir? Müqaviləni pozandadırmı, yoxsa bu pozuntuya dözəndədirmi? Hər kəs müqaviləni pozmaq istəyər. Bankla gedib müqavilə bağlayırsınız. O müqavilədə elə şərtlər var ki, sizin marağınıza uyğun gəlmir. Siz o müqaviləni pozmaqla meyilli olursunuz. Gəlin onda belə qoyaq məsələni. Niyə siz müqaviləni poza bilmirsiniz də, niyə hakimiyyət müqavilənin şərtlərini pozur? Reallıq bundan ibarətdir ki, hakimiyyət müqavilənin şərtlərini pozur. Bu, reallıqdır. Sual bundan ibarətdir. Siz bu müqavilənin şərtlərini poza bilmirsiniz. Amma hakimiyyət istədiyi kimi bu müqavilənin, konstitusiyanın şərtlərini pozur. İstədiyi formada pozur. Niyə poza bilir? Niyə o edə bilir? Sən edə bilmirsən. Və sən niyə bu müqavilənin şərtlərini poza bilən bir təşkilatı cəzalandıra bilmirsən? Niyə bunu edə bilmirsən? Çünki təşkilatlanmamışıq. Niyə təşkilatlanmamışıq? Ona da keçək. Niyə təşkilatlanmamışıq? Bizim düşüncəmiz o qədər çərçivədədir ki, gəlin sizə bir misal deyim. Onu da bilərsiniz. Niyə bizim düşüncəmiz çərçivədədir və necə çərçivədədir? Bir nəfərlə danışıram. Rayonların birində kəndin bir sakinidir. Telefonla danışırıq. Mənə problemlərindən danışır. Nədir problemi? Deyir, mənim nəvəm var. Necə var? Belə də danışıram sizə. Deyir, Nahid bəy, mənim nəvəm var. Neçə aydır mən mübarizə aparıram. Nəvəm üçün sosial yardım düzəldə bilmirəm. Bu necə hakimiyyətdir ki, mən öz nəvəm üçün sosial yardım düzəldə bilmirəm? Sual bundan ibarətdir. Bu adamın özünə verməli olan sual hansıdır? Adam özünə əslində hansı sualı verməli idi? Adamın verdiyi sual budur. Axı, mən niyə öz nəvəmə sosial yardım düzəldə bilməyim? Bu adamın özünə verdiyi sualdır. Mən sizə deyirəm ki, sizcə, həmin adamın özünə verməli olan sual hansı olmalıydı? Axı, niyə mənim övladım sosial yardıma möhtac olmalıdır? Sual bu olmalıydı. Deyirəm ki, ay kişi, sənin verməli olan sualın bu deyil. Sən bu sualı verməlisən. Axı, niyə mənim övladım sosial yardıma möhtac durur? Axı, niyə? Niyə mənim övladım, niyə mən işləməməliyəm ki, niyə mənim işim olmamalıdır ki, mən bu dövlətdən sosial yardım dilənim? Niyə? Əgər bu sualları biz özümüzə vermiş olsaq, məsəl üçün, bir yaxın qohumumla danışıram, deyir, işıqlar sönüb, işıqlarımız sönüb, neçə vaxtdır işıqlarımız yanmır, Allah bilir, işıq nə zaman yanacaq? Dedim, bircə dəqiqə, Allahı bu işə qatmayın. Allahlıq bir şey yoxdur. Allah o qədər bekar deyil ki, gəlib sizin işıq məsələnizlə vaxt ayırsın ki, işığı söndürsün, sonra da o biləcək ki, nə vaxt yanacaq. Sual belə olmalıdır. Axı, mənim işığım niyə sönməlidir? Axı, mənim övladım niyə sosial yardım almalıdır? Niyə buna möhtac olmalıdır? Nə deməkdir bu sosial yardım? Dövlət vətəndaşa niyə sosial yardım verməlidir? Mənə bu çatmır. Əgər dövlət vətəndaşa sosial yardım verirsə, bu vətəndaş sabah o yardımı ona verən, minnətlə ona yardım verən o şəxslərə qarşı çıxa bilərmi? Budur bizim problem. Bizim düşüncələrimiz kiçikdir. O qədər bizim düşüncələrimiz kiçikdir. Biz xəyalımızda belə bu rejimin dəyişə biləcəyini xəyal edə bilmirik. Adam mənə deyir ki, Nahid bəy, bu qədər resursu olan bu cəlladlar, bu deyim ki, cinayətkarlar, bunları necə dəyişmək? Onlar heç kimdən qorxmurlar.
adi vətəndaşın fikirləşdiyi budur. Bir, onlar heç kimdən qorxmurlar. Dedim, tamam, saxla. Onlar səndən qorxurlar. Dedi, necə yəni məndən qorxurlar? Məndən heç kim qorxmur. Dedim, yox, qorxur. Səndən qorxur. Hakimiyyət səndən qorxur. Qardaşımsan mənim. Qorxur hakimiyyət səndən. Hakimiyyət səndən qorxmasaydı, bugün Azərbaycanda 30-40 min polis olmazdı. Hakimiyyət səndən qorxmasaydı, oğurladığı pulları xaricə daşımazdı, burada saxlayardı, ölkədə saxlayardı. Hakimiyyət səndən qorxmasaydı, bu institutları dağıtmazdı. Qorxur səndən, şərəfimə and olsun deyirəm, hakimiyyət səndən qorxur. Səndən qorxduğu üçün İlham Əliyev bunları edir. Qorxmasa, bunların heç birini etməz. İlham Əliyev səndən qorxmasa, İlham Əliyev seçki şovsunu yaratmaz. Səndən qorxduğu üçün bunu edir İlham Əliyev. Sən nə qədər kasıb olsan da, nə qədər özünü aciz hiss etsən də, nə qədər aciz olduğunu düşünsən də, İlham Əliyev sənin kimi düşünmür sənin haqqında. O fikirləşir ki, sən əgər təşkilatlansan, sən məni məhv edərsən. Məni məhv edən yeganə qüvvə sənsən. Səndən qorxur. Mehriban Əliyeva səndən qorxur. Qorxur Mehriban Əliyeva səndən. Əgər sən təşkilatlansan, sən nə qədər təşkilatlanmasan, onun üçün bir nəfərsən. Sən ki təşkilatlansan, mümkün deyil. Gəlin, sizə çox sadə bir misal deyim. Çox sadə bir misal. Əgər evinizdə bir dənə qarışqa olacaqsa, barmağınızı basıb o qarışqanı öldürə bilərsiniz. Heç zaman həmin o qarışqa sizi evdən çıxmağa vadar edə bilməz. Bir dənə qarışqa olacaqsa. Deyirsiniz ki, İlham Əliyev böyükdür. Gəlin, çox sadə bir misal deyim. Əgər sizin evdə bir dənə qarışqa olarsa, barmağınızı basarsınız, qarışqa yoxdur həyatda. Əgər sizin evi qarışqa bürüyəcəksə, hər yerdə qarışqa olacaqsa, öz çörək qabınızı açıb oradan qarışqalar yayılacaqsa, hər şeyin içində qarışqa olacaqsa, siz o evdə bir saat qala bilməzsiniz. Bir saat sizdən 100 dəfələrlə kiçik olan qarışqaya görə siz o evdə qala bilməzsiniz. Məcbur qalacaqsınız, evdən çıxasınız. Kimyəvi vasitələrdən istifadə edib həmin o qarışqaları evdən təmizləyəsiniz. Bu da sizə Allah bilir neçə günə başa gələcək. Bir qarışqa, görün sizin boyda bir adamı necə evdən çıxartdı. Niyə? Çünki təşkilatlanmış formada hərəkət edirdilər. Əgər belə demək mümkün olsa, birlikdədirlər. Görürsünüzmü, bir qarışqa nə boyda dəyişiklik yaratdı. Bir qarışqa. Biz bundan öyrənməliyik. Məsələyə bu cür baxmalıyıq. Özümüzü kiçik olduğunu düşünməməliyik. Kasıb olduğumuzu, aciz olduğumuzu düşünməməliyik. Çünki biz inqilabçılarıq. Biz düşünməliyik ki, tamam, bu problem var. Biz bunun arasının öhdəsindən necə gələk? Biz insanları necə təşkilatlandıraq? Bunun üçün çalışaq. Və biz necə edək ki, bu insanların qarşısına fərd formasında çıxmayaq, təşkilatlanmış formada çıxaq. Təşkilatlanmış formada biz bu adamların içinə çıxsaq, qarşısına çıxsaq, mümkün deyil. Mənə qayıdıb bilirsiniz nə deyir? Deyir, Nahid bəy, siz inanırsınız, filan rayonda neçə nəfəri tutdular? Deyir, neçə nəfəri tutdular? Dedi, 20 nəfəri həbs elədilər. Dedim, o 20 nəfəri 2000 nəfər olsaydı həbs eləyə bilərdilər. Adam sustu. Adam sustu. Dedi, bəs başqa bir rayonda 200 nəfəri həbs elədilər. Dedim, 20 olsaydı 20 min həbs eləyə bilərdilər. 200 min olsaydı həbs eləyə bilərdilər. Adam yenə sustu. Dedi, yox, bilməzdilər. Dedim, bax, budur problem. Bax, problem budur. Deyirsiniz ki, necə təşkilatlandıraq? Bu sualı veririz, necə təşkilatlandıraq? Ən birinci, belə bir sual verin. Özünüz özünüzə belə bir sual verin. Bu rejimin dəyişilməsini istəyirsiniz mi? İstəyirsinizsə, niyə istəyirsiniz? Rejimin dəyişiləcəyini inanırsınızsa, inanırsınızsa, niyə inanırsınız? Sizi inandıran səbəblər nədir? Oyan hərəkatına inanırsınızsa, niyə inanırsınız və sizi inandıran səbəblər nədir? Bu suallara birinci özünüz cavab verin. Özünüz əgər cavab verə bilməsəz, siz heç kimi inandıra bilməzsiniz. Birinci özünüz inanmalısınız.
Niyə mən Azərbaycanda rejimin dəyişilməsini istəyirəm? Birinci səbəb, mən xoşbəxt olmaq istəyirəm. Ən birinci səbəb, mən xoşbəxt olmaq istəyirəm. Mən istəyirəm mənim övladım xoşbəxt olsun. Ən birinci səbəb budur. Sən xoşbəxt olmağı istəməsən, heç kim səni xoşbəxt edə bilməz. Heç kim səni xoşbəxt edə bilməz. Sən əgər özün xoşbəxt olmaq istəməsən, sən əgər rejimi dəyişmək istəməsən, heç kim bu rejimi dəyişməyəcək. Məsələ budur. Ən birinci özündən başla. Niyə bu rejim dəyişilməlidir və necə dəyişilməlidir? İnsanlar niyə siyasi proseslərə qatılmalıdır və necə qatılmalıdır? Sənin cavab verə bilmədiyin suallar olacaqsa, bizə çıx. Oyan koordinasiya mərkəzi olmalıdır. Bizim işimiz sizin təhlükəsizliyinizi təmin etməklə sizin fəaliyyətinizi koordinasiya etməkdir. Bütün inqilabların əsası ideyalarla qoyulur. Nə qədər bu günə qədər inqilablar olubsa, hamısının əsası ideyalarla qoyulub. İdeyalar təqdim olunub, insanlar ideyalardan yapışıblar, bu ideyalar inqilaba çevrilib. Biz azadlığın nə demək olduğunu bilmirik. Bizim problem onda deyil ki, Azərbaycan xalqı qorxalqdır. Azərbaycan xalqı avtoritarizmə alternativin nə olduğunu bilmir bu xalq. Kimsə məndən inciməsin, dostlar. Bilmirik biz, çünki yaşamamışıq. Sizin işinizdir bu insanlara bunu izah eləməyə. Biz bilirik ki, bu pisdir. Hamı bunu bilir. Sağ olsun, bəzi insanlar bunu 26 ildir insanlara inandırıblar ki, bu rejim pisdir. Tamam. Bu rejim pisdir. Yaxşısı nədir? Bu yaxşını əgər biz birinci qəbul etsək, alternativin, biz qəbul etsək, ikinci onu istəsək, bu rejim bir həftəyə devriləcək. Bir həftəyə. Bir var ki, yaşı müəyyən qədər keçmiş insan üçün dəyişiklik eləmək çox çətindir. Çünki onun artıq özünün doğruları var. O doğrular formalaşıb onun beynində. Ona yeni bir doğru təqdim olanda onun beynindəki doğru ilə ziddiyyət təşkil edir və o doğrudan imtina edir. Təqdim olunmuş doğrudan imtina edir. Gənc belə deyil. Yəni, bir var ki, çox sadə bir misal deyim. 5 yaşında, 6 yaşında bir uşağa dil öyrədəsiz. Bir də var ki, 50 yaşında, 60 yaşında olan bir insana dil öyrədəsiz, xarici bir dilim. Bunlar tamam fərqli şeylərdir. Çünki insan adekvat deyil, fərqli yaşlarda onların dəyişikliyə reaksiyası tamam fərqli olur. Sual bundan ibarətdir. Bəli, əgər mən bugün sual vermiş olsam ki, Azərbaycandakı rejim, diktatura, avtoritar rejim pisdirmi, hamı yazacaq ki, pisdir. Sual bundan ibarətdir. Yaxşı olan nədir? Əgər desək ki, sabah sizin yaşadığınız əraziyə yaxın olan bir texniki dükanda, bir texniki ləvazimatlar satılan, məhsullar satılan, texniki deməyək, elektron məhsulları satılan bir dükanda pulsuz hədiyyələr veriləcək. Televizor, nə bilim, maqnitofon, player, kompüter pulsuz olacaq. Bu şərtlə gərək ora tez gələsiniz. Saat 6-da orada olasınız. O qədər siz onu istəyəcəksiniz ki, həmin o texnikanı o qədər əldə etmək istəyəcəksiniz ki, o istək sizi gecə gedib həmən o dükanın qabağında növbə gözləməyə məcbur edəcək. Avtoritar rejim pisdir. Alternativini istəyirsinizmi? Alternativini həmən o elektron dükandan əldə etmək istədiyiniz o texnika kimi istəyirsinizmi? Bəli, problem bu istəkdədir. İstəyirikmi? Nə qədər istəyirik? Bu sualı özümüzə veririk. İstəyirikmi? Mən bu rejimin, tamam rejim pisdir. Bunu hər kəs bilir. Rejim pisdir. Rejim nə qədər pisdir? Bunu da hər kəs bilir. Necə pisdir? Pis olaraq nə idi? Bunu da hər kəs bilir. Amma bunun alternativi nə var? Demokratiya bunun alternatividir. Biz deyirik ki, tamam, biz demokratiyanı istəyirik. Amma onu istəyirik biraz fərqli edək. Biraz bizim istəklərimizə uyğun olsun. Biz qanunun aliliyini istəyirik. Qanunun aliliyini istəyirik. Amma hər dəfə yox. Hər dəfə istəmirik qanunun aliliyini. Məsələn, əgər Mübariz İbrahimov
çıxıb dövlətin qanununu pozursa, o milli qəhrəman olmalıdır. Biz onu yox, orada biz qanunu sındıraq. Biz qanunun aliliyini istəyirik. İstəmirik başqası bizim dövlətimizin ərazi bütövlüyünü əlindən alsın, işğal eləsin. Amma biz başqasının ərazi bütövlüyünə göz dükürük. Ona görə biz birinci özümüzdən başlayaq. Biz nə istəyirik? Və bu azad seçkili cəmiyyətin gətirdiyi hər şeyimi qəbul etməyə hazırsanmı? Bunu istəyirsənmi? Biz deyirik ki, bizim istəyimiz nədir? Gəlin mən sizə tam səmimi deyim. Mən razıyam. Qul kimi yaşayım. Bizim yanaşmamız budur. Təəssüflər olsun ki, budur. Mən razıyam, qul kimi yaşayım. Mən razıyam, mənim övladım qul kimi böyüsün. Mənim körpə balam. Mən razıyam, mənim körpə balam. Əzab-əziyyət içində böyüsün. Psixoloji travmalarla böyüsün. Mən razıyam, mənim övladım. Mənim övladım yüksək təhsil əldə etməsin. Mən razıyam, mənim övladım saxta dərmanlarla müalicə olunsun. Mən razıyam, mənim övladım diqqətlə qulaq asın. Mən razıyam, mənim övladım deyək ki, saxta qidalarla qidalansın. Zamanı keçmiş keyfiyyətsiz qidalardan qidalansın. Amma qanunun aliliyi bərpa olunacaq cəmiyyətdə. Hər kəsə bərabər hüquqlar veriləcək cəmiyyətdə. Birdən homoseksuallara da bərabər hüquqlar veriləcək. Sən nə danışırsan, Nahid bəy? Olmaz belə bir şey. Olmaz belə bir şey. Sən nə danışırsan? Mənim övladım, mənim çəkdiklərim, bunlar cəhənnəm. Əsas odur ki, onlara o hüquq verilməsin. Əsas odur ki, biz azad olmayaq. Əsas odur ki, hər kəs istədiyi kimi eləməsin. Mən razıyam, mənim övladım ac ölsün. Ac qalsın, soyuqdan donsun. Mən buna razıyam. Amma hər kəs mənim prinsiplərimlə, mənim dəyərlərimlə yaşasın. Bax, bizim Azərbaycanın ən böyük problemi budur. Mən razıyam, falan şey olsun mənə. Mən razıyam, mən öz anamı, atamı xəstəxanaya aparıb onun daha da məhv olmasını görüm həkimlər tərəfindən. Amma birdən hüququn aliliyi təmin olunacaq. Qanunun aliliyi təmin olunacaq. Birdən kimsə mənim paylaşdığım dəyərləri paylaşmayacaq. Bu mümkün deyil. Qoy hələ bu İlham Əliyev qalsın. Qoy bu İlham Əliyev qalsın. Və qoy, necə deyərlər, indiki vəziyyət qalsın. Budur bizim problem. Biz bir şey istəyirik, onu tam istəmirik. Yəni, məna budur. Sən gedirsən dükana, sənə verilən o texnikanı deyirsən ki, bax, mən bu telefonu çox bəyənirəm. Bu telefonu çox bəyənirəm. Amma onun bir hissəsi var, mən onu bəyənmirəm. Mən istəyirəm oranı kəsim tulluyum. Hər bir xalqın vacibliyi onun milli dəyərləri deyil. Milli dəyərləri süni şəkildə qorumaq mümkün deyil. Hər bir xalqın vacib olanı onun fərdlərinin xoşbəxtliyidir. Hər bir xalqın vacibliyi, hər bir xalq üçün ən vacib olan şey onun fərdlərinin xoşbəxt olmasıdır və güclü olmasıdır. Milli dəyərlər falan bunlar başqalarının sizi idarə etməsi üçün ortaya atılan maşalardır, manipulyasiyalardır. Bizim milli dəyərlərimizi tapdalayırlar. Nədir milli dəyər? Nəyə deyirsən milli dəyər? Dediyin əxlaq normaları 100 il bundan qabaq kimlərsə ortaya qoyublar. Gəlin sizə çox sadə bir misal deyim. Bugün Azərbaycan toylarında bəlin bəy gəlinə, gəlin bəyə tort yedizdirir. Bizim milli adət-ənənəmizdir. Var mıdır atalarımızda, analarımızda olub mu belə bir adət-ənənə? Yedizdiriblər mi onlar bir-birinə tort? Olub mu belə bir şey? Milli adət-ənənələrimizdə belə şeylər olub mu dostlar? Biz restoranda toy edirdik mi bizim milli adət-ənənəmizə görə? Necə olur ki, nə sərf eləyir? Milli adət-ənənəni dəyişirsən, amma bir şey sənin ideyalarına zidd olanda milli adət-ənənəni qoyursan ortalığa. Onda bunu da elə də, onda git palatkada toy elə. Niyə palatkada toy eləmirsən? Niyə palatkada toy eləmirsən? Gedirsən, restoranda toy eləyirsən. Bizim milli adət-ənənəmizdir mi? Deyil. Və niyə eləyirsən? Ona görə
Bizim ortaya koyduğumuz yol cemaatin bizi istemeyi değil. Eğer biz cemaatin bizi istemeyi için çalışsak, oyun harekatı çoktan büyümüştü. Bizim ortaya koyduğumuz yol budur ki, eğer hoşbaxt olmak istiyorsan, düşüncevi değişersen, düşüncevi değişmelisin, inqilabı özünden başlamalısın. Eğer hoşbaxt olmağı istiyorsan, milli, necə deyirlər, adet ənənə mi deyim və ya deyək ki, bizim mentalitet mi deyim, belə şeyler insanı çerçiveyə alır. Aydın mı? Belə şeyler səni çerçiveyə alır. Gəlin mən sənə milli adet ənənəni deyim. Uzağa getməyin. Milli adet ənənəmizdən sizə deyim. 19-cu əsrdə, 20-ci əsrin əvvəllərində bir qadının səhnəyə çıxıb aktyorluq, aktrisalıq etməsi bizim milli adet ənənəmizə ziddidir. 20-ci əsrin əvvəlində, təkrar edirəm, 20-ci əsrin əvvəlində Azərbaycan qadınının çıxıb səhnədə tamaşa oynaması bizim milli adet ənənəmizə ziddidir. Bu zidd olduğuna görə bizi neçə il geri attı. Bizim adet ənənəmizə görə, Azərbaycan övladının gedib xristiyan bir ölkədə təhsil alması ziddidir. Zidd olduğuna görə bizi neçə il geriyə attı. Gedib indi təhsil alırlar, İndi bizim dünya səviyyəsində aktyorlarımız, aktrisalarımız varmı? Əlbəttə var. Niyə var? Çünki məhz biz o adət ənənənin 100 il bundan qabaq, 200 il bundan qabaq adını yaza bilməyən ata-babalarımızın ortaya qoyduğu mənasız qanunlardan xilas ola bildik deyə biz inkişaf edə bildik. Aydındır. Və sual da bundan ibarətdir. Niyə məhz bu texnologiyalar hər şey qərbdə baş verir? Rəqabətli bir cəmiyyətdə baş verir. Çünki o insanları geri atan adət ənənələr yoxdur. Dünyanın ən məşhur elm işçiləri 17, 15, 16-cı əsrlərdə ixtiralarına görə məhz bu qərb cəmiyyətlərinin adət ənənələri onları boğmağa çalışırdı, onları tonqalda yandırırdılar elmi ixtiralarına görə. Çünki adət ənənələr heç zaman inkişafa meyilli deyil, insanları inkişafdan saxlayır adət ənənə. O insanlar çıxırlar, inkişaf edirlər ki, o insanlar həmin o adət ənənəni sorğuluyurlar, niyə biz bunu edirik? Fransa burja inqilabı ona görə baş verdi ki, insanlar sorğulamağa başladılar ki, axı mən öz pulumu niyə kilsəyə verməliyəm? O adət ənənəyə qarşı çıxdılar. Məhəmməd Peyğəmbər dini gətirəndə adət ənənə nə idi? Bütülərə sitayiş deyildi mi bəyəm? Necə reaksiya göstərdilər Məhəmməd Peyğəmbərin gətirdiyi dinə? Sevəsəmə mi reaksiya verdilər? Qucaqladılar mı? Alqışladılar mı Məhəmməd Peyğəmbəri ki, bəs çox sağ ol ki, sən bu ideyanı bizə verdin? Və ya Məhəmməd Peyğəmbəri demirəm, özür istəyirəm, İbrahim, əgər biz Qurana istinad etmiş olsaq, nə qədər deist olsam da, bir çoxları dini qəbul eləyir, dini dünya görüşləri çox güclüdür. O insanlar üçün də mən bu misalı gətirirəm. Əgər biz Qurana istinad etmiş olsaq, İbrahim məhz dini gətirəndə üzləşdiyi reaksiya nə idi? Bizim ata-babalarımız bütülərə sitayiş ediblər. Sən nə karəsən ki, bütülərə sitayişdən imtina edirsən? Budur bizim adət ənənələr. Adət ənənələr bizi çərçivəyə salır, bizi inkişafdan saxlayır. Qərb cəmiyyətlərində bu problem olmadığı üçün qərb cəmiyyətlərində inkişaf var. Ona görə sən vasitə axtarırsan ki, məhz bir yol tapım, mən gedim o cəmiyyətə. Necə oldu da bu cəmiyyət bəs meydana gəldi? Heç ona fikirləşirsən? Cəmiyyət bəyəm öz-özünə meydana gəlir? Yox, müəyyən tarixi gedişatlar var. Bugün bizə demokratiya, liberal dəyərləri qərb mədəniyyəti kimi təqdim edirlər. Qərb mədəniyyəti deyil liberal dəyərlər. Liberal dəyərlər insanların inkişafının bir mərhələsidir. Qərb o mərhələdədir. Biz də haçansa o mərhələyə çatarıq. Aydındır. Bu, insanlığın inkişafının bir mərhələsidir. Biz nə edirik? Filan şey olmaz, Nahid bəy, siz liberal cəmiyyət gətirirsiniz. Aa, siz nə danışırsınız, Nahid bəy? Bizim millət, bizim millətə uyğun deyil. Ona görə oyan böyümür, ona görə oyan inkişaf eləmir, filan. Tamam da, bu dəyişməsə,
bu dəyişməsə, heç vaxt biz inkişaf etmərik. Əgər sən inkişaf etmək istəyirsənsə, birinci özündən başla, özün dəyiş, sonra digərlərini dəyişdir. İnqilab bunda baş verir, onda polis sənin qabağını ala bilməyəcək. Çünki polis ideyanı görmür, ideologiyanı görmür. Bu, ilham pisdir demək deyil, dostlar. Bu, inqilabdır. Aydındırmı? Bu, cəmiyyətin oyanışıdır. Aydındırmı sizə? İnqilab budur. Biz inqilabı beyinlərdə etmək istəyirik ki, hakimiyyət çöksün. Hakimiyyəti çöktürən kimdir? Həmin o xalq, hansı ki müqavilənin bir tərəfindədir, amma özünün güclü olduğunun fərqinə varmır. Əgər ideoloji müstəvi gəlsə, ideoloji çərçivədə bu xalq birləşsə, hakimiyyətin başına qapazı ilə vuracaq ki, hakimiyyət ağlını itirib yox olacaq, cəhənnəm olacaq ölkədən. O bilir sənin ən yaralı yerin nədir. O bilir ki, sənin üçün vacib olan nədir? Kişi sözü. Elçi bəy kişi sözünə görə hakimiyyəti qoyub getdi. Onun xəbərim var. Heydər Əliyevlə Elçi bəy arasındakı söhbəti heç kim bilmir. Nə baş verdi? Bilirsən, niyə bilmir? Bilirsən, niyə bilmir? Çünki sənin kişi sözünə görə, bizdə kişi sözü deyilən bir anlayış var. Kişilər arasında söhbət oldu, kişi sözü filan. Həmin o kişi sözünün əzab-əziyyətidir. Bugün sən hələ də çəkirsən onu. Çünki Elçi bəy də çıxıb dedi ki, kişilər arasında söhbət olub, kişi sözü olub, mən o informasiyanı yaya bilmərəm. Bugün də heç kim bilmir ki, Elçi bəy niyə qaçdı? Bax, budur. Bu inqilab baş verməlidir. Sən əgər beynin dəyişməsə, hakimiyyətin dəyişməsi səni xilas etməyəcək. Bizim demək istədiyimiz budur. Belə bir ölkə göstərin mənə ki, elə bir ölkə mənə göstərin ki, orada təkcə hakimiyyətin dəyişməsi insanları xoşbəxt edib. Göstərə bilərsinizmi mənəm? Əgər Fransada insanların düşüncəsi dəyişməsəydi, insanlar inqilabı beyinlərində etməsəydi, bugün Fransa belə bir ölkəyə çevrilərdi. Misirdə hakimiyyət dəyişdi mi? Dəyişdi. İraqda hakimiyyət dəyişdi mi? Dəyişdi. Səddam Hüseyn deyil ki, indi İraqda deyil. Libyada hakimiyyət dəyişdi mi? Dəyişdi. İnsanlar xoşbəxtdirlər mi? Xoşbəxt deyillər. Niyə xoşbəxt deyillər? Çünki həmin insan, həmin düşüncə. Sən əgər dəyişməsən, heç bir şey dəyişməyəcək. Amma məsələ burasındadır. Sənin düşüncən dəyişəndən sonra sən başlayacaqsan başqalarının düşüncəsini dəyişməyə. Onda sən başa düşərsən oyanın mahiyyətini. Onda sən başa düşərsən ki, bu insanlar nə demək istəyirdilər ki, məhz siyasi qurumun mərkəzi xaricdə olmalıdır. Çünki xaricdən bunlar ideyanı formalaşdıracaqlar, biz bu ideyanı cəmiyyətə yayarıq. O insanlar təhlükəsiz olduqca ideya yayılacaq, çünki hakimiyyətin ona əli çatmır. O zaman sən onu dərk edərsən, o zaman sən başlayacaqsan filosof kimi özünü hiss etməyə və hiss edəcəksən ki, bütün cəmiyyətin yükü sənin çiynindədir. Sən gecələr yata bilməzsən, həmin o hissləri yaşayarsan ki, sabah əgər mən bu gecə yatmasam, sabah səhər tez geçsəm, həmin o elektron lavazimatları, texnikası satılan dükkanın qabağında növbə tutsam, oradan mən pulsuz telefon götürə bilərəm. Bax, həmin o hiss sənin beyninə gələr, həmin o hissdir ki, bizi yatmağa qoymur gecələr. Sənin beynin dəyişməsə, heç bir şey dəyişməyəcək. Hər şey səndən başlayır. Hər şey səndən başlayır. Sən dəyişməlisən. Sən başa düşməlisən ki, başqası mənim prinsiplərimlə yaşamaq məcburiyyətində deyil. Sən onu başa düşməlisən. Mənim prinsiplərim var. Nədir mənim prinsiplərim? Mənim prinsiplərim çox sadədir. Məsəl üçün, bu cür olacaq mənim prinsiplərim. Mən bunları xoşlayıram, onları xoşlayıram, bunları xoşlamıram. Kim o prinsiplərdə deyilsə, o pis deyil. Mən deyistəm. Deyizmi əgər çox insan bilmirsə, dinə qarşı biraz skeptikəm, biraz negativəm dinə qarşı. O demək deyil, mən haqlıyam. Və ya o demək deyil, dinə yaxın olan insanlar pisdilər. Və ya onlar ağılsızdılar, onlar aşağıdılar. Xeyr, mən özümün belə haqlı olduğumu əmin deyiləm. Amma bu mənim şəxsi yanaşmamdır. Başqası mənim kimi yaşamaq məcburiyyətində deyil.
Budur liberalizmin kökü. Mən əgər deyistəmsə, biri dindardırsa, o pis deyil, o pis ola bilməz. O, onun seçimidir və mən ona hürmətlə yanaşıram. Mən isə öz prinsiplərimi qoruyub saxlayıram. Sən əgər həmin bu konstitusiyanın bir tərəfində özünün malik olduğun gücün fərqinə varmasan, nə istədiyini bilməsən, yəni sənin düşüncən dəyişməsə, sənin beynində dəyişiklik baş verməsə, inqilab baş verməsə, bu tərəfin dəyişməyinin mənası yoxdur. Çünki gələn konstitusiyanın bu tərəfində olan, müqavilənin bu tərəfində olan insan kim olacaqsa, yenə də səni eyni günə salacaq. İdeoloji mübarizə budur, dostlar. Sən ideoloji mübarizə aparandan sonra sən görəcəksən ki, qum saatı sənin bütün ideyalarını ölkəyə yayır. Və sən sabah qum saatı çəkəndə təkcə qum saatını çəkməyəcəksən. O qum saatının altında vermək istədiyin mesajı verəcəksən. Biz azad cəmiyyət istəyirik, biz sosial ədalət istəyirik. Sən əgər azad cəmiyyət istəyirsənsə, niyə azad cəmiyyət istəyirsən? Bax, bu sualı özünə ver. Niyə azad cəmiyyət istəyirsən? Azad cəmiyyət ona görə istəyirsən ki, azad cəmiyyətdə rəqabət olur, ən yaxşıları üzə çıxır. Ən yaxşıları üzə çıxandan sonra, ən yaxşıları cəmiyyətə daha yaxşı xidmət edir. Hadi, gəlin sizə çox sadə bir misal deyim. Çox sadə bir misal. Bugün Azərbaycanda bir çox jurnalistlər var. İstir müxalifət, istir hakimiyyət. Fərqi yoxdur. Bugün Azərbaycan müxalifətinin, bugün Azərbaycanda jurnalistika tarixində İsmail Cəlilov tarix yazır. İsmail Cəlilov Azərbaycanda yeganə müxalifət və ya yeganə jurnalistdir ki, onun qabağında siyasətçi həyəcanlanır. O siyasətçiyə sübut eləyir ki, mənəm burada ağa. Digər siyasətçi, digər jurnalistlər kimi savadsız bir siyasətçini çıxardıb ona pas vermir. İmkan vermir ki, həmin o siyasətçi səni aldatsın. İsmail Cəlilov bunu edir. Yeganə jurnalistdir Azərbaycanın jurnalistika tarixində. Bugün yeganə jurnalistdir ki, İsmail Cəlilov. İmkan vermir ki, kimsə səni aldatsın. Təsəvvür edirsən mi? Amma sən deyirsən ki, İsmail Cəlilova mən qulaq asmıram. Niyə? Çünki LGBT nümayəndəsidir. Aydındır. Bax, bu təfəkkürdür bizi bugünə qoyan. Sənə heç kim demir, sən get gay ol. Sən get LGBT nümayəndəsi ol. Heç kim də səni bunu məcbur edə bilməz. Sənə gəl LGBT nümayəndəsi deyilsənsə, heç zamanda ola bilməzsən. Bu, reklamla olan bir şey deyil. Bu, istəkdir, hissdir. Amma İsmail Cəlilovun bu qədər elədiyi xidmətə sənin verdiyin bir reaksiya var ki, o qeydir, mən onu qəbul etmirəm. İsmail Cəlilov səndən cinsi əlaqəyə girmək istəmir ki, adam öz işini görür. Adam sənə heç kimin etmədiyi bir yaxşılığı edir. Siyasətçini çıxardır qabağına, sənə göstərir ki, bax bu kimdir. Heç kim onu etmir. Azərbaycanda bugün heç kim onu etmir, dostlar. 3 nəfər İsmail Cəlilovdan olsa, 3 nəfər. Bütün bu tör töküntülər hamısı təmizlənəcək siyasətdən. Hamısı təmizlənəcək. 3 nəfər. Adam tək eləyir bunu. Amma sənin yanaşman nədir? O qeydir. Bax, budur bizim problemimiz. Bax, məsələ budur. Ondan mənə nə? Öz həyatıdır, özü bilər. Necə istəyir, belə yaşayar. Vacib olan nədir? Onun elədiyinin sənə təsiri. Bugün İsmail Cəlilovun elədiyinin sənin üçün elədiyini heç kim etmir. Sənin üçün bunların heç biri vacib deyil. Vacib olan nədir? O yatağını kimlə paylaşır? Bax, bizim beynimiz oradadır. Yatağı kimlə paylaşır? Bizim beynimiz gedib girir insanın ayaqlarının arasına. Sonra da deyirik ki, bu rejim pisdir, tamam da, yaxşısı nədir? Yaxşısı əgər azad cəmiyyətdirsə, çünki biz bu dəqiqə diktaturada yaşayırıq. Diktaturanın alternativi azad cəmiyyətdir. Sən bunun nə olduğunu bilirsən mi? Azad cəmiyyətin nə olduğunu bilirsən mi? Sən azad cəmiyyətin nə demək olduğunu bilirsən mi? Dostlar, əgər geylik təbliğatla olsaydı, bütün Hollandiya gey olardı. Bir daha deyirəm.
Əgər geylik təbliğatla olan bir şey olsaydı, bütün Hollandiya gey olardı. Biz anzant cəmiyyət istəyirikmi? Bu gecə bu sualla yatın. Əgər anzant cəmiyyət istəmiriksə, onda İlham Əliyevi dəyişməyək. Qoyun qalsın İlham Əliyev orada. Çünki İlham Əliyev sizin üçün, söhbə sizdən getmir, o cür düşünən insanlar üçün ideal prezidentdir. Adam avtoritetdir. Nə istəyir belə deyilir, heç kimi vecinə almır. Əgər siz düşüncənizi dəyişsəz, bilirsiniz ölkədə nə vaxt inqilab olacaq? Əgər sənin rüşvət alan dostun, sənin rüşvət alan dostun və sən bilirsən ki, o rüşvət alır, sənin yanında oturmaqdan utanacaqsa, sən onu evinin stolunun başında otuzdurmayacaqsansa, ona layiqli olan yeri göstərəcəksənsə, puluna baxmayaraq, imkanına baxmayaraq, əgər sən bunu etməyi bacarsan, o vaxt ölkədə inqilab baş verəcək. Çünki artıq sən dəyişmişsən. Sənin övladının boğazından kəsərək varlanan o şəxsə sən layiqli yerini göstərmirsən. Biz nə edirik? Biz rüşvət alan insanı pulu var deyə süfrəmizin başında otuzdururuq. Belə cəmiyyətlərdə inqilab olmur. Belə cəmiyyətlərdə belə düşüncəli insanlarla inqilab baş vermir. Rüşvət alan şəxs stolun başında olur. Gəlin sizə çox sadə bir misal deyim. Mən bunu bu misalı çox çəkmişəm. Hollandiyada universitet oxuyanda, Amsterdam biznes məktəbində o təhsil alanda, universitetdə nəzarətçilər yox idi. Nəzarət edirlər ki, tələbələr köçürür yoxsa yox. Yox idi o. Bilirsiniz niyə? Çünki mən bilirdim ki, əgər mən köçürsəm, sabah mənim qrup yoldaşlarımın heç biri mənlə yaxınlıq edəməz. İmtihan deyil bu, dostlar, rüşvət deyil. İmtihandır. Bugün Azərbaycanda ən çox edilən şeylərdən biri köçürmək. Əgər o insan fikirləşir ki, mən fikirləşirdim ki, əgər mən köçürsəm, hansı ki, rahat bir formada eləyə bilərəm. Hətta mən bilmədən imtihana kitab aparmışdım. Çünki bəzi imtihanlar olur, bəlkə də bilməyənlər var. Açıq kitab imtihanı deyirlər. Sən onda kitab gətirə bilərsən, kitabdan istifadə edə bilərsən. Bir də var kitabsız imtihan. Mən elə bilirdim ki, bizim bir imtihanımız kitabdandır. Mən kitab aparmışdım belə, kitab qabağımdadır, istifadə edə bilmədim. Çünki dedilər ki, bu kitabsız olan imtihandır. Mən əgər onda istifadə etsəydim, mənim yanımdakı mənlə bütün münasibətlərini kəsərdi ki, sən dələduzsan. Biz əgər bunu edə bilsək, özümüzü müqavilənin bu tərəfində olaraq təşkilatlandırsaq, sağlam bir formada təşkilatlandırsaq, nə istədiyimizi bilsək, nə istədiyimizi necə həyata keçirəcəyimizi bilsək, bunu insanlara aşılaya bilsək, inqilab ölkədə baş verəcək. Onda cəmiyyət inqilaba hamilə qalır. Hər yerdə belədir. Fransada inqilab ona görə baş verdi ki, Fransa insanları o istəyi uddular, qəbul elədilər, həzm elədilər. Və onu istədilər, o ideyaları istədilər. İstədikləri üçün o ideyaların arxasınca getdilər. Bolşevik inqilabı ona görə baş verdi ki, insanlar istədilər onu, insanlar kommunizmi istədilər, inandılar o ideyalara. Və onun arxasınca getdilər. Kubada inqilab ona görə baş verdi ki, insanlar marksizmi istədilər, onun arxasınca getdilər. İnqilablar yalnız və yalnız insanlar o inqilabın gətirəcəyi istəyi istəyəndən sonra baş verir. Hakimiyyət pisdir demək inqilab gətirmir. Heç zamanda gətirməyəcək. Bu, xaos gətirir. Sən əgər sənin rüşvət alan dostunu ona layiqli yerini göstərə bilsən, bil ki, artıq sən inqilabçısan. Və ölkədə sənin kimilərin sayı artır. Baxdığınız üçün, dostlar, çox sağ olun. Bugün bizim mövzumuz konstitusiyaydı. Konstitusiyanı da biz bildik. Bu bir müqavilədir. Bugün Azərbaycanda hakimiyyət bu müqaviləni necə lazımdır istismar edir, necə lazımdır tapdalayır? Çünki Azərbaycan xalqı təşkilatlanmayıb. Təşkilatlanmanın yolları nədir? Təşkilatlanmanın yolları sən nə istədiyini biləcəksən, azad cəmiyyət istəyirsənmi, bu istək ətrafında sən təşkilatlanacaqsan. Və sən insanları bunun ətrafında təşkilatlandıracaqsan. Nahid Cəfərova görə yox, Nahid Cəfərovu boş verin. Toğrul İsaoğlunu boş verin. İdeya ətrafında, liberalizm ideyası, azad cəmiyyət və sosial ədalət. Bunları istəyirsənmi?
Sənin qabağına hansı arqumentlərlə çıxırlarsa, biz varıq. Gəl bizim yanımıza, o arqumenti bizə dinən, biz o arqumenti buradan səsləndirib, həmin insanın bütün arqumentlərini darmadağın edək. Yalnız və yalnız ideya, ideologiya. Budur bizim mübarizəmiz.